Lənkəran rayonu Viyankəndi. Demək bu Maskret Kərbəlayı Mahmud var bizim kənddə hörmətli şəxslərdən biri. Onundur. O demək həmişə belə nümunəvi addımlar atır. Düzdür, onun bahalı maşını yoxdur ki onun. Radio veri yoxdur ki onun dalında çəkil vursun. Amma onun gücü satan baxın. Belə bir texniki vasitəsi var. Və onu həmişə təmiz saxlayır. Üzərində də bizim şəhidlərimizin, qəhrəmanlarımızın şəkilini vurur. Burada Malik dostumu da görürəm, bizə ağlayı Allah rəhmət eləsin. Baxın, burada qarşıda da minaya düşmüş şəhidlərimiz. Bu tərəfi də göstərim sizə. Hə, çox maraqlı dərəcə, çox təmiz səliqəli bunu saxlayır. Bununla istəyib yüksək daşımır. Yəni bunu bu formaya salıbsa, bunu aparır və kəndin ən gözəl yerlərində saxlayır. Şəhərin ən gözəl yerlərini fırlayıb, fırlanıb, belə öz vətənpərvərliyini göstərir. Siz də Kərbəlayı? Şuşaya getməsəm, Şuşaya bununla. Bu düşmanı görürsün. Yuxarıda da cənab prezidentin şəkili. Allah onu qorusun. Kərbəlayı, ay Kərbəlayı. Bu sən idi ya sənin ağlı var oradan gəldi ay Kərbəlayı. 41-45-də mənim atam mağlub idi. Aha. 41-45-də. Bəli. Mən də onunla vəladıyam. Mən də gələ bu vətəni qoruyum. Bəs bu çıxırsan ha şəhərdə səni belə görürlər. Maraq göstərirlər adamlar. Maraqlar nə var? Yəni baxırlar sənə. Baxa albatta şəhidlər də. Onu yaşatmaq lazımdır, yaşatmaq. Bəs fikirləri necə olur? Nə deyirlər sənə? Hər şey alın. Çox sağ ol deyirlər albatta. Onların da bizim qalbimizin qanıdır. Axan qan. Başda prezident olmayın. Allah onu qorusun.